2023-cü ildə Ermənistanda daşınmaz əmlak sahibi olan Türkiyə və Azərbaycan vətəndaşlarının sayı açıqlanıb. Bu barədə erməni mediası ölkənin kadastr komitəsinə istinadən məlumat paylaşıb. Statistikaya görə ötən il Türkiyə vətəndaşları İrəvanda 3 mənzil alıb. 2022-ci ildə isə bu göstərici 11 olub. Azərbaycan vətəndaşlarına gəldikdə isə ötən ildə Ermənistandan daşınmaz əmlak alanı olmasa da 2022-ci ildə 2 azərbaycanlı ölkədə mənzil sahibi olub. Məlumatda həmçinin sahib olduqları əmlakları satanların da statistikası dərc edilib. Belə ki, 2023-cü ildə Türkiyəlilər İrəvanda çox mənzili yaşayış binasında 2 ev və Ararat rayonunda 1 torpaq sahəsi satıb. Azərbaycanlılar isə 1 mənzil satıb. Kadastr Komitəsinin məlumatına görə, Türkiyə vətəndaşları Ermənistanda ilk dəfə 2005-ci ildə, Azərbaycan vətəndaşları isə 2012-ci ildə daşınmaz əmlak alıblar.